아, 뚫어지고 지금이와. 아, 표현해서는 봤다. 대대야 형은 아 굴라 대대야 형은 아 이게 대야 형은 Buna da elədin. Ha, dedim gözdə də qoy çəkim də. Ay, nə bu sıra? Sonra kim var idi? İlkin var idi. İlkinin bəxti gətirdi. İlkin sən bəxti gətirdi. Ay, yaşlı da nasıl çıxırdı? Ay, sən bəxti gətirdi.